Zəhmət olmasa sən bir cavabı deyib, oğlan işini bilsin də. Mirəliyə. Çox sağ ol deyirəm Mirəliyə. Qeyd eləmişdim cəsarətinə görə. Və üzümü tuturam Mirəlinin ailəsinə ki, belə tərbiyəli övlad yetişdirmişsiniz. Çox sağ olun. Qarşınızda başa eyirəm. Orada ailələrində ən çox bəyəndiyim bir nüans oldu ki, dedi ki, baxmayaraq ki, oğlanların yaşı 20-dir, uşaqdır. Bəli. Amma uşağa hörmət var o ailədə. Yəni, dedi ki, nənəsi ki, o nə istəyirsə biz ona razıyıq. Bəli. Buna görə təşəkkür eləyirəm. Mən kariyerə düşünürəm hal-hazırda. İşlərimi düşünürəm, ailə qurmaq fikrim yoxdur. Bu qədər. Bir dəfəli o fırradıb gətirilir. Hədə sözü deyəndə? Dünən yoxdur. Yox, bilirsiniz qəlb sındırmaq nə deməkdir? Necə yəni qəlbsiz? Sındırmırsan da onda. Sizin qəlbinizi sındıran olub. Nə müddətdir gəlir, gedir, gəlir, gedir. Bir dəfə o gülü niyə alırdın? Ben niyə alırdın gülü? Gülü hörmət əlaməti olaraq alırım. Nə olsun ki, sən əgər ona getməyəcəyiniz, onun gülünü niyə alırdın? Cazalar Şəfiq ağa. Mən danışım. Onda ürəyində xal qaldı ki, sən ona getmək istəyirsən. Mən hörmət əlaməti olaraq aldım. Mən üzr istəyirəm, qarışıram. Mən keçən verilişdə dedim ki, onun kübarlığından xəbər verir ki, orada gülü kim olsaydı almazdı. Onun kübar xanım olmağından xəbər verir ki, o gülü götürdü. Yəni ki, o pisliyə eləmək istəmədi, qəlb qırmaq istəmədi. Mən onun yerində olsaydım, əgər o oğlanı istəmirəmsə, onun gülü mənim nəyəm alasın. Oğlana mən... Mən deməmişdim, özü istəyib gəlir və mən bir şey demək istəyirəm ki, qaynar xətlərimizi məşğul eləməsinlər mənimlə əlaqədar. Daha vacib məsələlər var. Sən ümumiyyətlə ərə getmək məsələsini qoymuşsan bu ikanda. Bəli, narahat eləmək. Çünki cama indi bəziləri yenə də görlər, görsünüz, gələcəklər. Mən də yenə deyirəm, qapımız hamısının üzünü açıqdır. Yox, mənimlə... Buradan elan elə ki, Mirəliyə mən yox dedim. Bəli. İndən sonra heç kim bura elçi gəlməz. Heç kim gəlməz. Yox, heç kim gəlməz. Belə şey olur. Bir məsələ də var. Mənim götürüm zoruna ərə verəcəyəm. Yox, heç kim. İndi nə vaxtsa gedəcək ərədə. İndi özü bilər. Ərə getmək istəyəndə elan eləyər. Elan verək ki, elçilərim, gəlin təzdən. Amma mən sənə deyim, yaxşı oğlan idi, mən çox üzüldüm. Allah onun yoluna açıq eləsin. Yox, onlar uyğun gəlmir. Allah xoşbəxt eləsin Mirəlini. Təşəkkür eləyirəm.